Hamıya salam aleykum dostlar, sizinlə Johnny və bu günləri biz uzun bir vaxtdan sonra PUBG video çəkirik. Çox sayılı istəkləri nəzərə alaraq bu günləri mən sizin üçün PUBG-ni təzədən kompüteri yükləmişəm və inanıram ki bu video çox hoşunuza gələcək. Amma ki mən uzun zamandır ki PUBG oynamadığım üçün, yəni xahiş edirəm komentdə yazmayın ki ay bot, ay çurban, bu nə oyundur bizə göstərsin. Yəni bu mənim ilk oyunumdur. Mən bir ildən çoxdur ki oyun oynamıram demək var. Yəni bunu sizə indidən deyim, yəni komentdə girib mən sözləri yağdırmayın orada. Nəysə, indidən də demək istəyirəm ki, video like qoyub kanala abunə olmayı yaddan çıxartmayın. Əgər bu video 7000 like gələrsə, yəni 5000 demirəm hani. Yəni fikirləşirsiniz, niyə imeyini 7000? Yəni prosto mənim ürəyimdən 7000 keçsin də. 7000 like gəlsin və kanalımızda yenidən PUBG videosu görə bilərsiniz uzun bir vaxt keçmədən. Bu da sizdən asılıdır. Yəni istəyirsən qardaş PUBG videosu 7000 like qoy, qardaşım burada tatak 2 saniyə qoysun da, yəni PUBG videosunu. Bir də ki onu deyim uşaqlar, i butonunda bizim ikinci kanalımız var. Hansı ki orada canlı yayım var olacaq. PUBG canlı yayımı onu sizə deyim. i butonundakı kanalımıza da abunə olmayı yaddan çıxartmayın. Orada arada bir PUBG videoları da gələcək. Onu da sizə deyim. Bu açıqını mən haradan tapdım mən bilmirəm. O çox gizli oxşayıram onu da bilirəm. Nəysə çıxardım qoyum bura. Çox uzatmayaq, uşaq keçək videomuza məncə. Çünki bilirəm ki, ürəyi sıxıldı. Deyirsiniz ki, keç oyuna qaqaş, baxım mən. Mən də keçim də bura, sən mən qəlbivi qırmaram ki. Bax, oyun başladı. Düz 6 dəqiqədir bir dənə oyunu gözləyirəm. Belə şey var demək. Aha, deməli bizdəki millətlər nədir bilinmir. Biri Əfqandır, biri Pakistandır, nədir? Getdiyə qaqaş, çox danışmayacaq. O, uğraşdı, yəni atacaq mən qarnından ikisində. Getdiyə qaqaş, uçduq. Hara gedirəl, özümüz də bilmirik. Nauşikdə taxanda biləm ki, gizli-gizli insana oxşayıram, yəni. Bu nə olan şeydir belə? Nəsə, yaxşı bir işi oxşamır, nəsə. İnşallah buralar adam düşməz. Qəşşə, qəpiyi tapdıq, vəsio. Geri saqqız almağa. Vidinə fasanına bu. Oğlandı qız paltarı geyindirmişəm. Mənim təmiz başım xarab olub, quranan da olsun. Oba, kalaş. Məncə bunu dəyişim buna. Burada heç nə yoxdur. Girək bu evə. Uşaq var, burada qoyha qoy gedir. Yəni, mən oca qorxdum. Şiləm götürək. Nə var, nə yox? Heç nə yoxdur. Aha, gördüm uşaq var, girdi bura. Çıx. Çıx kişi ol. Hava qaçır. Getdi. Deyəsən bot idi ha bəy. İndi kommentdə başlayacaqlar. Oy bile bot vurur. Oy bile bot vurur. Nəyin var kişi ol. Heç nə yoxdur. Oba. Ava bunun üstünə taxdım, xiyar. Tax bunun üstünə. O qolum yoruldu. Çoxdan da oynamıram uşaqlar. Əlim zam yoruldu. Gedək pakinq tərəfə. Aha uşaqlar, kimsə qaçır orada. Ay sənə uğraş. Görməsə mən yaxşıdır. Palet elədim yerimi. Amma heç nə olmaz. Arxadan vurması var, yəni zor olar. Ova atır. Yox, məni atmır. Bir gerək hara qaçdı. Burada atışma gedir. Hə, kişi olur. Aha, gördüm, gördüm. Gördüm, şərəfsiz. Sən şərəfsiz. Oy, belə ölmədi. Arxadan vurması var, yaxşıdır. Bullet. Qəşək, səviyyə. Əla. İndi buradan gələcəklər. Burada adam var, bax burada atışırdılar. Şu
Düz de görüm ha. Kim de vurdu güllü atan? Diksindi mi uğraş ne tabi vurduysa? Harca bura. Burada. Biri de var et diyorsun. Çox əyri vurdum, bilirəm uşağı. İndi yazar sizə, başlayacaq o bəzi. 2 yaşlı uşağı. Bir dənə AVM tapsaydım zor olardı. Yo, həqiqətən AVM ilə çox qəşə oynayıram. Oy, bülün. Qorxdum, ama bizimkidir bu. Ara görəyəm oğlu. Gözlə, gözlə, gözlə. Kişi oğlu, gözlə. Getdi, sür. Sırka kaç benzin pulu mənlikdi. Çox gidicidə bir yerə gətdi yəni bizi. Neyinə mən istəyir, mən başa düşmədim. Bir də, aha, VSS. Məncə Kalaşın yerinə VSS götürüm. Çünki mən VSS oynamağı çox xoşlayıram. Gözlə, gələ bunları götür. İndi deyəsiniz ki, oy bülə, Kalaş atdı VSS götürdü. Ya, indi görəsiniz də, yəni qaqanız VSS neyir. Bir dənə 20 gülləli magazin tapsam zor olar. Çünki 10 gülləli ilə oynamaq çox çətindir. Tapsaq zor var. Bir dənə də dımağoy granat. Gülləsi çox azdır. Getdik. Ay, çox gözəl, çox gözəl. Bir dənə soku içək. Aha, gördüm. Gördüm, gördüm. Gördüm. Hara qaçdı bu 2 saniyə? Bir dənə 20 magazinliyimiz olsaydı çox super olardı yəni. Ay bunu. Getdi biri. O biri anı. O biri bir qeyri atan, mən çatmadım. Yoxdur, getdi. Qaç, qaç, coşqun, qaç. Körpün tutsaq çox səviyyə olardı, yəni. Bu çox heyf ki, ikinci magazinimiz yoxdur. 20 gülləri magazin olsaydı bu SS-lə, öldürərdim. Bəyək də gördünüz də, yəni. Alın. Oy, bülü, mən neyinə dağılır? Aaaa düşür. Böyledi. Özümüzü durduğu yere zibirə saldıq ya. Maşın partlayacaq indi. Ne oğlum? Partda görüm. Çox. Geçer partladı. Maşınımız da partladı. Çox güzel. Oy bülün. Üçüncü rübün işidir. Oy bülün. Sniperinden hepsi koydu lan. Bizimki it deyirsən. Yoksa başkasıydı. Başa düşenmiş. Yəni, başqa adamca mənə qoyduysa, fişədə Allah rəhmət eləsin mənə. Aha. Dəymə, da var. Ala. Yıxıl, da var, mən o boyda vurdum bilə, bu aşıqdı onu. Bu nə şərəfsizliyi, da var. 30 dən güllə döşədim sinəsinə. Böyleyin, dropa gelir. Bu indi məndən tez gedəcəkdir. Şərəfsiz bir qeyrət. Kristinə də kimi uğradı, görür dropumu doğrama. Hava yeri getişinlə məşğul. Aha, çox gözəl. Təmizləyib sənə də buranı. Təməni saxlaya sanki. Buradan səs gəldi ama. Aha, vuru vur. Demek körpüden gəlirlər de bunlar. Çox gözəldir, yəni suya dropu.
qapını eynəmək istəyir, hə. Kristin başqası. Allah rəhmət eləsin sənə. Ay bile. Hala. Ağılı çırban. Bayaqdan bizim şey niye koysan? O uğraş. Qaqaş bu menden asılı değil ki. Gözde gözde. Gel ucuma. Qal orada. Nə oldu? Nə oldu, çırban? Ağılı şərəfsiz. Adam, ava. Ava iki nəfər. Ava gəlirlər. Ava. Haradan vururlar ha bunlar? Haradan vururlar ha bunlar? Heç birini görmürəm ama nəysə. At görüm. Aha, drop atıldı. Aha gördüm. Koydum ava. Qaqan profil. Daha uğraş diye var ya. Çok güçlü yerde yani bu maşın. Aa, təkarı partdı. Oy, belə vurur. Kim idi mən bura? Qəşək. Qaç ey coşkun, qaç. Var gücündən qaç. Tez maşına minək. Bunun dostuydu, ona görə belə edir. Hə, başa düşdüm mən buna. Şərəfsiz. Bu istir məni bura. Yaxşı. Ağılı çırban bile. Nə variant gəlmək istəyir? Xiyar oğlu xiyar. Mənə də yox da, get. Çırbana gələn sağ, bu nədir, götür də. Bir dənə bombam olsaydı atardım bunun ayağın altına. Bir dənə benzin kalonka tapsam, şeydə benzə bak. Atacam qıçının altına, cırıq cırıq olsun. Aha. Bizdə zadın söhbəti yoxdur qardaş. Nədirsə dakansa getməlisən. Yüz faiz var buradadır. Aha gördüm. Gel gel, tələsmə zor, tələsmə. Tələs. Ay belə niyə palit edirsən? Gic olur gic. Şey. Bu ilk oyunumuza birinci yer qaqaş bu. Yo, məncə həqiqətən bir dənə like sizin üçün çətin olmazdı. Yəni ilk oyunumuza birinci yer qazandıq. Səviyyə. Xoşum gəldi sənə. Birinci yer ama 971 uron aparmışam. Neyse uşaqlar, bugünkü videomuz bu kadar kısa oldu. Ama size çok güzel bir haberim var. Bunu axıra saxlamışdım. İndən size deyim. Bazar günü 20.00'da bizim kanalımızda PUBG oyununun canlı yayımı olacaq. Ona göre de tələsin. Eğer siz de mənlə canlı yayımda PUBG oynamaq istəyirsinizsə, bizim Telegram grupumuza follow atarak bizim Telegram çatımızda yaza bilərsiniz və mən oradan seçəcəm sizi və sizin PUBG hesabınıza dostluq atıb canlı yayımda sizlə PUBG oynayacağım.
Yəni bu günləri videomuzun qısa olmağının səbəbi budur. Çünki mən uzun bir video qoysam, yəni bilirəm ki, video başdan axa kimi oturub baxmayacaqsınız, yəni 20 dəqiqəlik video. Nə isə video xoşda gəlirsə videoya like qoyub kanala abunə olmayı yaddan çıxartmayın və nəsə deyəsiz, yadımdan çıxdı. Nə isə bu qədər uşaqlar. Öpürəm sizləri, sağ olun.